Qarabağın ən gözəl rayonlarından biridir Xocavənd. Dörd bir tərəfi dağlarla əhatələnən bu məkan yaz fəslində bir başqa gözəl olur. Xocavəndə üçüncü səfərimizin məqsədi həm rayonun, həm də ümumiyyətlə Qarabağın ən strateji nöqtələrindən biri olan Hadrut qəsəbəsi və buranın su təchizatı ilə bağlı yeniliklərlə tanış olmaqdır. Əvvəla onu deyim ki, qəsəbənin su mənbələri tam bərpa olunub və Hadrutun bütün mülki və hərbi obyektləri 24 saat fasiləsiz içməli su ilə təmin edilib. Qəsəbənin əsas anbarına su iki mənbədən daxil olur. Bunlardan biri dağda bulaqlardan formalaşmış çay vasitəsilə su qəbul edici qurğuya, oradan da 5,5 kilometr uzunluğunda 219 mm polad magistral su kəməri ilə əsas mənbəyə nəql olunur. Ambara daxil olan suyun digər mənbəyi isə 2 ədəd subartezyan quyusudur. Hər iki quyu ayrı-ayrı magistral xətlərlə əsas ambara tökülür. Hər iki mənbədən gələn xətlər bu ambardan birləşir və buradan Hadrut qəsəbəsinin 5 hidravlik zonasına, yəni 5 ambar sahəsinə paylanır. Həmin əsas durduğumuz ambarın dəniz səviyyəsindən yüksəkliyi 870 metrdir və digər həm şəbəkəyə, həm də digər ambarlar arası xəttlər hamısı bu ambardan idarə olunur. Əsas mərkəzi ambarımız budur. Suyun keyfiyyətinin yoxlanılması ilə əlaqədar Azərsu Açıq Səhmdar Cəmiyyətinin laboratoriyası mütəmadi olaraq analizlər aparır. Qeyd edək ki, hazırda Hadrut qəsəbəsində 2000-dən çox obyektin şəbəkədən su ilə təmini mümkündür.